Salam dostlar, bu gün Viett teoremini izah edəcəm. Viett teoremi nədir? Uşaqlar, ax kvadratı + bx + c. Bilirik ki, bu bir kvadrat tənlikdir. Bu kvadrat tənliklərdə a = 1 olduqda, x kvadratının əmsalı 1 olduqda biz Viett teoremini tətbiq edirik. Məsələn, kvadrat tənliyə aid ilk öncə bir misal yazaq. Məsələn, nə olsun? Fərqi yoxdur. Məsələn, 2 x kvadratı -3x + 1 = 0. Bu bir kvadrat tənlikdir. Bu kvadrat tənlikdə a 2-dir. Biz bu zaman Vieta tətbiq eləmirik. Vieta nə zaman tətbiq edirik? a = 1 olduqda. a = 1 olduqda nə deməkdir? x kvadratın əmsalı 1 olsun. Buna aid bir nümunə yazaq. x kvadrati + 6x üstəgänsin 5 = 0. Burada artıq görürük ki, x kvadratının normalda misallarda bu biri görməyəcəksiz uşaqlar. Mən sadəcə sizə daha aydın olsun deyə, yəni a = 1 olduqda ə, biz Vieta tətbiq eləyirik. Ə, daha aydın olsun deyə sizə ə, bunu yazdım. Burdan da belə bir xətt çəkək. Hı -hı x^2 + 6x + 5. Gəlin bu tənliyi həll eləyək. Bu tənliyi həll etmək üçün bildiyimiz diskriminant tapmaqla eləməyəcəyik. Daha asan yol Vieta üsulu ilə, Vieta teoremi vasitəsilə həll eləyəcəyik. Vieta teoremi vasitəsilə həll eləmək nə demək idi? Yenə də x1-i, x2-ni tapmaq demək idi. Yəni bu tənliyi doğru bərabərliyə çevirən x1-i və x2-ni tapmaq demək idi. Burada vəziyyətə tətbiq eləsək x1 + x2, yəni bu tənliyin iki kökü olduğunu bilirik. Niyə? Çünki kvadrat tənlikdir. x1 + x2 = bu + 6-dır. + 6-dır, düzdür? Bunun əksini, yəni -6 götürəcəyik. x1 * x2 isə sərbəst həddin özünə bərabər olacaq, yəni 5-ə x1 + x2 = -6, x1 * x2 = 5. İndi biz fikirləşirik. Hansı ədədlərdir ki, vurduqda 5 eləyir, topladıqda -6 eləyir? Şagirdlər, mən sizə məsləhət görürəm ki, birinci burdan hesablayıb tapasınız. Yəni birinci buranı fikirləşəsiniz. Bu Vieta teoremi sizin məntiqinizi də yoxlayır əslində. Hansı iki ədədi vurduqda 5 eləyir? Təbii ki, 1 * 5 və yaxud da -1 * -5. Yəni bu iki ədədi ə indi burada yoxlayırıq. 1 + 5 6 eləyir. Mənfi -6 eləmir. Digəri nə idi? -1 vur mənfi -5. Mənfi -1 + -5 mənfi -6. Bəli, ödədi. Deməli bizim x1-imiz -1, x2-imiz isə -5 imiş. Bu tənliyimizin köklərini istəsəz qoyub yoxlaya bilərsiz. Yəni -1-i də qoysaz, x-ın yerinə ə, bu doğru bərabərlik alınacaq. -5-i də qoysaz, istəyirsiniz qoyaq. -1-in kvadratı - üstəgəlsin üzü istədim 6 vuraq -1. Yəni x-in yerinə -1 qoyuruq. üstəgəlsin 5 = 0. Yəni görəyə ödəyirmi? -1-in kvadratı 1, 6 vuraq -1 -6 + 5 = 1dən 6 çıxanda -5, üstünə 5 gəldikdə 0. Demək ki, ödədi. Bunu hər dəfə ödədi ödəmədi yoxlamanıza vaxt itirməyincə ehtiyac yoxdur. Mən sadəcə daha aydın olsun deyə eləyirəm sizə. Deməli x1-imiz -1 ödədi. X2-imizi nə tapmışdıq? 5, -5, düzdür? X2-imiz -5. Gəlin indi -5-i yerinə qoyaq. -5-in kvadratı burda aparıb yerinə qoyuruq. -5-in kvadratı gəlsin, +6 * -5 + 5 = 0. -5-in kvadratı eləyir, müsbət 25, müsbət 25. 6 x -5 = -30 elədiyinə görə 25 - 30 + 5 = 0. Həqiqətən də 25-dən 30 çıxanda -5 eləyir, ona da üstünə 5 gəldikdə 0 eləyir. Demək ki, bu kökümüzdə ödədi. Həqiqətən də köklərimiz x1 = -1, x2 = -5 oldu. Gəlin başqa bir nümunəyə baxaq. x kvadratı - 8x + 12 = 0. Viot teoreminə görə bunun köklərinin cəmi tapırdıq. x1 + x2, yəni köklərin cəmi bərabərdir və bunun mənfi əks qiymətinə, yəni 8-ə x1 * x2 isə sərbəst həddə bərabərdir. Sərbəst həddimiz 12-dir fikirləşirik, yəni burdan fikirləşməyə başlayırıq. Hansı ədədlər bir-birinə vuranda 12 eləyir? Bir-bir 12 yox, çünki cəmi 8 eləməlidir. Aha, 2 v 6. 2 v 6 12 eləyir. Bəli, 2 + 6 8 eləyir. Bəli, ödədiyi artıq tapdıq. Hansı ədədlərdir? X1-imiz bərabərdir 2-yə. X2-imiz bərabərdir 6-ya. Asanlıqla artıq kökləri tapdıq, diskriminantdan istifadə eləmədən. Yəni istəyirsiniz yoxlayaq. X1-i yerinə qoyun. X1 yerinə qoyduqda eynidir. 2-nin kvadratı - 8 vurax 2 + 12 = 0. 4, 2 kvadrat 4 edir, düzdür? Çıx, -16 + 12. Həqiqətən də 4-dən 16 çıxanda mənif -12, mənif -12 + 12 bərabərdi 0 ödədi. İkinci qiyməti də yoxlayaq istəyirsiniz. İkinci qiymətimiz 6-dır, düzdür? 6-nın kvadratı - burda gətirib bir yerə qoyuruq. 1 8 x 6 + 12 = 0. 36 - 48 + 12 = 0. 36-dan 48 çıxanda -12 yərir, üstünə də 12 gəldikdə həqiqətən də 0 eləyir. Bu kökdə ödəndi. Həm 2, həm 6 bu tənliyin kökləridir buna ehtiyac yoxdur hər zaman eləməyinizə sadəcə vieti daha yaxşı başa düşməyiniz üçün yerinə qoyaraq göstərdim